Deməli, Gürcüstanda vaksinasiya prosesinə start verilir. Azərbaycanda artıq bu proses başlayıb. Hətta 400 mindən çox insan vaksinasiya prosesinə cəlb edilib. Amma növbəti mərhələdə AstraZeneca və digər vaksinin Sputnik V-nin gətirilməsi planlaşdırılır. Bu vaksinlərin bir-birindən fərqi haqqında çox danışırıq. Amma yenə də tamaşaçılar sual verir ki, görəsən AstraZeneca mənfi nəticələr gətirə bilməz ki, insanlarda müəyyən yan təsirləri ola bilməz ki. Çünki bəzi şayələr yayılır, xüsusilə də bu vaksinlə bağlı. Bəli, AstraZeneca ilə bağlı həqiqətən də problemlər olub. Ümumdünya Səhiyyə Təşkilatının general direktoru Dr. Tedros da qeyd elədi ki, bizim xüsusi aşı təhlükəsizliyi, vaksin təhlükəsizliyi tədqiqat komitəmiz var ki, onlar AstraZeneca-nı hal-hazırda tədqiq etməklə məşğuldular. Amma biz göz yumuruq tədbiq edən ölkələrdə, çünki pandemi dönəmində vaksinasiyanı dayandırın demək biraz problemli məsələdir. Amma AstraZeneca qəbul edən, yəni vurulan şəxslərdə laxtalanma problemi görülüb. Və bu vakalar araşdırılır. Ona görə də bəzi ölkələrdə artıq onun istifadəsi dayandırılıb. Sinovac-la bağlı ciddi bir yan etki görülməyib. Amma bugün dünyada milyonlarla insan artıq vaksinasiya olunmağına baxmayaraq, vaksin səbəbindən ciddi şəkildə raporlanan ölüm hadisəsi qeydə alınmayıb, amma milyonlarla da ölümün qarşısını alınmayıb. Turanı xanım, bəs Sputnik ilə bağlı Dünya Səhiyyə Təşkilatı və bir sıra səhiyyə qurumları mövqeyi nədən ibarətdir? Sputnik V aşısından bağlı onu deyim ki, hələ ki Dünya Səhiyyə Təşkilatı tərəfindən lisensiya almayıb. Türkiyədə əslində Sputnik V-ni tədbiq eləməyə başlayacaqdı, amma Türkiyədə sistem belədir ki, hər bir vaksin alınır. Məsələn, Türkiyə bu prosesi həyata keçirəndən sonra Azərbaycan qardaş ölkə kimi Türkiyədən aldı vaksini, Sinovac tədbiq eləməyə başladı. Amma mikrobioloji tədqiqat aşaması olur Türkiyənin özündə və ən son Bakan Kocanın, Türkiyə Səhiyyə Nazirliyinin açıqlamasında o deyildi ki, Sputnik V aşısı bizim mikrobioloji analizlərdən keçməyib hələ. Keçməyib deyə biz onun sifarişinə və tədbiqinə başlamamışıq. Yəni, Türkiyənin mövqeyi bundan ibarətdir. Azərbaycan hər halda uyğun davranacaq, amma Sputnik V-nin də Avropa ölkələri tərəfindən müsbət səsləndirildiyini eşitdim. Amma Avropanın və Amerikanın, yəni nisbətən elmi cəhətdən obyektivliyinə inandığımız ölkələrin Sputnik V-yə bir az, belə deyək, kuşkucu yanaşmasının səbəbi ondan ibarətdir ki, faz 3 çalışmalarının real nəticələri neçə nəfərdə sınaq aparıldı, hansı nəticələr ortaya qoyuldu, əldə şəffaf verilər sunmadı Rusiya. Ona görə də o ölkələr ilk seçənək kimi Sputnik V-ni seçmədi. Mənim şəxsi fikrimcə ən etibar edə biləcəyimiz hələ ki Sinovac-a davam eləmək. Pfizer-in nəticələri çox gözəldir, Moderna-nın nəticələri çox gözəldir. Bu üç vaksin çox etibarlı hesab olunur. Amma nəzərə alanda ki, onların saxlama şəraiti çətindir. Xüsusilə də Pfizer-BioNTech-in ona görə düşünürlər ki, öz effektivliyini itirə bilər. Biz nə qədər xərç çəksəydi onu ölkəyə gətirə bilərik, amma düzgün saxlamasaq effektivliyini itirə bilər. Bunu hansısa bir formada müəyyən etmək olarmı, yoxsa sadəcə tətbiq olunacaq və belə müəyyən olunacaq ki, əslində heç bir effekti yox imiş? Bəli, o mütləq şəkildə onun raf ömrü var, hər bir vaksinin saxlama şərtləri var, o təmin olunmalıdır. Mənfi 70 dərəcədə nəql olunmalıdır ki, bu da problemdir. Türkiyənin də başlanğıcıda Pfizer-lə başlamamağının səbəbi bu oldu, bir çox ölkələrində də eyni səbəbdən oldu. Yəni, onun bir belə deyək, aşama çalışmaları bitdikdən sonra o ölkə ki, onu qəbul edir və əhalisinə tədbiq eləyəcək, o son bir dənəmələri aparır, nəyini texniki səhvləri kontrol edir. Türkiyə bunu elədi, 2 həftə buna vaxt ayırdı. Ondan sonra artıq istifadəsinə başlayır. Saxlama müddətini və ya saxlama şərtlərini aşanda onun zərərli təsiri də ola bilər və ya təsirsiz də ola bilər. Yəni, ona görə bunlar mütləq şəkildə optimal tədbiq olmalıdır. Bir də Johnson & Johnson vaksini təzə istifadəyə veriləcək. Bu da, bunun çox böyük bir üstünlüyü var ki, bu tək doz vaksindir. Əgər o da əldə oluna bilsə ki, COVAX-dan artıq Ümumdünya Səhiyyə Təşkilatı bir çox ölkəni təmin eləməyə planlaşdırır və 500 milyon doza sifariş edib artıq COVAX ölkələri üçün. Bizim ölkəmiz, cənab prezident də dəstək olan, ən çox dəstək olan və doktor Tedros tərəfindən təşəkkür alan ölkədir bunun üçün. Bu məni çox sevindirir bir Azərbaycanlı olaraq. Yəni, digər ölkələr də təmin olunacaq. Çünki pandemiya yalnız onda bitəcək ki, bu dünyanın hər ölkəsində bitəcək.
Angolada qalmış olmağı Azərbaycan üçün təhlükəlidir. Turan xanım, tək doz, əlavə doz. Ümumiyyətlə, vaksinlər arasında bu yanaşma nə ilə bağlıdır? Hər hansı bir istehsalçının özünü istehsal etdiyi məhsulun keyfiyyəti ilə bağlıdır? Yoxsa ümumiyyətlə, niyə belə son vaxtlar qeyri-müəyyənlik yaranıb bu sahədə? Bu nə ilə bağlıdır? Mən sizə deyim, ilk doza vurulub və o faz çalışmalarında müəyyənləşdirilir ki, biz ilk dozanı vurduqsa əgər bir immun cavab yaranır. Antikor deyirik, immun cavab yaranır, onu qrafikdə analiz edirik. Sonra baxırıq ki, təxminən bir ay sonra bu antikor səviyyəsi düşməyə başlayır. Və əgər siz ikinci doza vaksin elətdirməsəz, onda o antikor səviyyəsi düşəcək və heç bir qoruyuculuğu olmayacaq. Amma əgər həmin o düşməyə başladığı ərəfədə ikinci doza vaksin elətdirəndə həmin şəxsə, və orqanizm bir dəfə rastlaşdığı yad cismi ikinci dəfədə qarşılaşanda ona qarşı yenidən anticisim hazırlı və dayanıqlı bir immunitet yaranır. İki dozanın səbəbi budur. Bəzi vaksinlərdə ilk dozadan yaranan antikor səviyyəsi, anticisim səviyyəsi dayanıqlı və yüksək səviyyədə olur və qoruyucu olur. O da müşahidə görünür. Faz çalışmalarının məqsədi budur, onu müəyyənləşdirmək. Ki, bir dozada biz yetərli cavab ala bilirikmi, iki dozaya ehtiyac varmı? O hər vaksində fərqlilik göstərə bilir. Və bizim uşaqlıq aşıları dediyimiz bir çox aşılarda da var ki, onlar təkrarlanmalıdır ki, orqanizmin dayanıqlı immun cavabını yarada bilsin. Fərq bundan ibarət. Türaniyə xanım, yəqin ki, siz özünüz də vaksin olunmuşsunuz. Bəli. Və bilirik ki, bu barədə məlumat da vermişsiniz. Heç bir ciddi bir yan təsiri olmadığını söylüyorsunuz. Bəli. Amma tanıdıqlarınızdan, yaxud da belə deyim, həkim yoldaşlarınızdan belə bir halla qarşılaşan olubmu? Ciddi yan təsiri, yaxud da vaksin tətbiq olunub, amma artıq o yenidən COVID-19-a yoluxub və söylənildiyi kimi zəif formada yox, daha sərt, daha ağır keçirir. Belə halları müşahidə eləmişsiniz? Çox önəmli sual verirsiniz, çünki bunu sürekli məndən soruşurlar, Azərbaycandan yazıb soruşurlar. Bizim xəstəxana, Hacettepe xəstəxanası Ankarada ilk vaksinasiya başlanan xəstəxanalardan biridir. Və biz sözün düzü ilk vaksinasiya günündə hər şey hazırlıqlı qoymuşduq. İntubasiya alətləri, acil ilaçları ki, belə də olmalıdır əslində, hər şey ola bilər çünki. Amma o boyda xəstəxana kollektivindən ki, ilk xəstəxana çalışanları oldu, bir dənə də olsun ciddi yan etki görülmədi. Türkiyə genəlinə baxsaq, yenə ciddi bir yan etki görülməyib, Sinovac-la bağlı konkret olaraq şəxsi təcrübəmə əsaslanıb deyə bilərəm. Və qlobal mənada da yenə ciddi yan etki raporlanmayıb. Çünki vaksinin ilk sınaqdan keçən məsələsi elə təhlükəsizlikdir. Yəni, mütləq şəkildə bunlar təhlükəsizliyi sübut olunmalıdır ki, faydalı oranına sonradan baxaq. Heç bir ciddi yan etki görünmüyüb. Bəs yoluxmayla bağlı? Onu deyim sizə. Amma bu nə deyir? Biz, deməli, Sinovac-ın faz 3 çalışmalarının ayrı-ayrı ölkələrdən nəticəsini gözlədik. İngiltərə, Türkiyə, Braziliya. Məsələn, Braziliyada ən çox populyasiya üzərində aparılmışdı sınaqlar və Braziliya çalışmaları dedi ki, yoluxma ehtimalını azaltmasa, yəni azaltsa da cəmi %50 azaltsa da ağır xəstəliyə yoluxma ehtimalını %100 ortadan qaldırıb. Yəni, bu vaksini olandan sonra bu başqa bir məsələyə də bu, indi deyəcəm, aydınlıq gətirməmizə yol açır. Yəni, yoluxma ola bilər, amma onu ayaqüstü və yüngül simptomlarla keçəcəyik. Bu da nə deməkdir? Vaksin olmuş olsaq belə, yenə maska taxmalıyıq, yenə məsafə gözləməliyik. Yoluxub başqalarına yoluxdurmaq ehtimalımız var, çünki özümüz üçün ölümcül olmasa belə, ətrafımız, yaxınlarımız üçün hələ də təhlükə qalır. Turanə xan, Azərbaycan Sinovac-dan artıq uzun vaxtlardır istifadə edir və yan təsirlərini bir o qədər müşahidə eləməmişik. Həm xüsusi risk qrupuna daxil edən insanlar, yaşlar və s. Artıq Azərbaycan hökuməti həm deyək ki, Sputnik-di və digər vaksinləri ölkəmizə ithal etmək barədə düşünür. Amma biz həmin vaksinləri digər ölkələrdə istifadə edənlər səhiyyə qurumlarına biz nəzər yetirsək, nə deyirlər? Misal üçün, Sputnik deyək ki, müəyyən yaş qrupundan sonra və yaxud da əvvəl istifadə eləmək lazımdır və yaxud da filan vaksinini daha çox xüsusi risk qrupuna daxil olan insanları istifadə eləmək lazımdır. Baxın, bu da bizdə suallar yaradır. Həqiqətən vaksinlər risk qrupu, yaş qrupu və s. təsimləşdirmək lazımdır. Bu doğrudurmu? Mən sizə deyim, deməli, bəzi vaksinləri, məsələn, Sinovac-ın çalışmaları necə aparıldı? 65 yaş üstünə elədilmədi. Yəni, faz çalışmaları, faz çalışması nə deməkdir? Yəni, böyük kütlə içərisində çift kör, randomizə kontrolü çalışma deyirik. Yəni, bir qisim
sadəcə deməli itkisiz bir maddə qəbul edir, bir qism həqiqi vaksin qəbul edir və onların müşahidə edirlər ki, uzun vadədə bunlar xəstəliyə yoluxacaq mı, yoluxsa necə keçirəcək, bunun əsasında qərar qəbul olunur və həmin vaxt vaksini qəbul edən bilmir ki, o həqiqətən vurdurduğu vaksin idi mi, yoxsa təsirsiz bir maddə idi mi, onun nəticələri əsasında nəticə açıqlanır. O hansı yaş qrupları arasında olub? Sinovac'da məsələn 80 yaş üstü, 70 yaş üstü şəxslər həmin çalışmalarda yer almayıb. Ona görə biz deyə bilmirik ki, bu 70 yaş üzərində də etkilidir deyə bilmirik. Təsirsiz də deyə bilmirik. Amma etkili olub olmadığını demək üçün mütləq əlimizdə, elmdə sübuta ehtiyac var. Amma Pfizer aşısı, məsələn Pfizer vaksini o yüksək yaş qruplarında da, ahıl yaş qrupunda da yoxlanıldı və onlarda da effektivliyi sübut olundu. Ona görə deyə bilirik ki, yaşlılara Pfizer-i rahatlıqla eləyə bilərsiniz. Sinovac'da onu deyə bilmirik. Qaldı risk qrupları, onu da məndən tez-tez soruşurlar. Hipertenziyası var, təzi xəstəliyi var, şəkər xəstəliyi var, kronik başqa xəstəlikləri var. Bu adama vaksin elətdirmək olarmı? Əlbəttə ki, olar. Ən birinci onlar elətdirməlidir. Onda Turanı xanım təsimləşdirək də deyək ki, misal üçün filan vaksin filan yaş qrupu, filan şəxslər üçün məqbuldur. Amma al-hazırda deyək ki, Fransada və yaxud da Gürcüstanda AstraZeneca-dan istifadə edirlər. Amma bu yuxarı yaş qrupları üçün daha məqbuldur. Yəni bunu aradan götürmək, bu qeyri-müəyyəni aradan götürmək olmaz mı? Adətən əksinə deyirlər. AstraZeneca daha gənclər üçün məqbul olduğunu vurğulayırlar. Niyə belə bir yanaşma var? Yaşlılarda daha risklidir, yan təsirləri daha sıx müşahidə oluna bilər deyə vurğulayırlar. Təbii ki biz eşitdiklərimizi söyləyirik. Bəli, o bilək ki nəyi biz istifadə edək də hansı peyvəndə müraciət edək. Bunu əslində ölkənin yerli qurumu o kifayət qədər əsaslandırılmış şəkildə qeyd eləyir. Təbibin protokolları var, Səhiyyə Nazirliyinin protokolları var. Əlimizdə olan vaksin Sinovac-dır və Sinovac uşaq yaş qrupu, hamilələr istisna olmaqla hamıya tətbiq oluna bilər deyə bir açıqlama var. Ona görə də əgər əhaliyə geniş kütlələrə deyə biləcəyim ondan ibarətdir ki, əgər yerli qurumlar əlimizdə olan vaksin budur və sizə bu vaksin eləyəcək deyirsə, mütləq elətdirin. Mənim professorlarım, hansı ki gözləyə bilərdilər ki, Hacettepe'də Pfizer vaksini gəlsin, onlar onu elətdirsinlər ki, insanlarda bəzən belə bir ayrımçılıq olur. Elətdirmədilər, dedilər, əlimizdə Sinovac var və Sinovac-ı elətdirməliyik ki, bunun bugün fayda görə biləcəyimiz ən yaxşı şey budur. Yəni, sadəcə uşaq yaş qruplarında tətbiq olunmayıb, hamilələrdə tətbiq olunmayıb, nəticələrini bilmirik. Onlar istisna olmaqla, bir də əlbəttə ki, burada xüsusi qruplar var, məsələn, onkoloji xəstələr. O da ona görə yox ki, onkoloji xəstələrə vaksin ziyan verə bilər. Ona görə ki, onlarda yetərli immun cavab yaranmaya bilər. Yəni, ona görə onlar, məsələn, ilkin mərhələdə vaksinasiyadan kənar saxlanır. Bir də bu prioritet seçilir hər bir ölkə tərəfindən ki, məsələn, mən birinci Türkiyədə belə oldu 65 yaş üstü və kronik xəstəliyi olanları, ən birinci səhiyyə işçilərini, ondan sonra 55 yaş üstü və kronik xəstəliyi olanları, sonra kronik xəstəliyi olmayanları. Bu şəkildə təsnif edib artıcı şəkildə vaksinasiya olunur. Çox sağ olun Turanə xanım, minnətdarıq sizə.